sosial yardıma müraciət eləmişəm 7 dəfə, 9 dəfə yoxlama gəlib, hər dəfədə bir bahanə imtina var. Buna hamam demək olar, burada heç heyvan çıxmaz. Bu yoxlamaya girmək istəyirəm ki, sən özün gəlib çıxma bilərsən. Sosial verirlərsə, versinlər, verirlərsə bir dəfəlik özümüzü qıraq. Kanalımıza Xaçmaz rayon Şəfək küçəsi ev 6-da yaşayan Naib Qafarov müraciət edərək bildirir ki, o ünvanlı dövlət sosial yardım almaq üçün müraciət edib, lakin hər dəfəsində bir bəhanə gətirilərək imtina verilib. Əlavə edir ki, 9 dəfə onun maddi məişət şəraitinin əyani müayinəsi aparılıb, nəticədə vətəndaşa düşmədiyi bildirilib. Kadrlardan da görmək mümkündür ki, vətəndaşın maddi məişət şəraiti doğrudan da acınacaqlı haldadır. Bunlara baxmayaraq imtina qərarı verilib. Şikayətçi kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Sosial yardıma müraciət eləmişəm 7 dəfə, 9 dəfə yoxlama gəlib, hər dəfədə bir bahanə imtina verilib. Gəh deyirlər ki, sayğacdağımız eynidir, 2 evdə bir hamam var. İndi onu çəkib bildirmək istəyirəm ki, hal-hazırda 2 dənə sayğacdır, biri bizimdir, biri o evindir. Orada da qaz sayğacdır, biri onlarındır, burada da bizim evindir. Gəl qardaş, hamamı da çəkirik. Hamamı da çəkək, görsətək ki, deyir, 2 evə bir hamam var. Buna əgər hamam demək olarsa, bu çək bizim hamamın. Hamamın vəziyyətini yoxlama deyir ki, 2 evə bir hamam var. Buna hamam demək olar, burada heç heyvan çıxmaz. Bu yoxlamayı demək istəyirəm ki, sən özün gəlib çıxmə bilərsən bu hamamda. Ona görə bir bahanə deyir. Yoxlama gəlir, mətbəxi soruşur. Deyir, sizin mətbəxiniz hanı? Deyirəm, bu deyir, bu da bizim mətbəximiz. Kim yaşayar bu mətbəxdə? Yoxlama gəlib, ailə uşağı qala bilərmi bu mətbəxdə? Bax, bu beton üstündə toza bax. Beton üstündə uşaqlar gezir. Mətbəxdə paladenk də çəkdirəm. Paladenk də çəkdirəm. Paladenk də quru kömək, tamat, pendir, bu da marzilkada. Marzilkada bomboş. Neyisə, bunlar çörəyin arasında yumurta qoyun verin. Heç nə yoxdur. Deyirlər ki, yox, yaşayışımız yaxşıdır, hər şeyimiz yaxşıdır. Çəkib görmürlər bunları. Küskündədir bizim mətbəx. Buradakı mənim uşaqlarımın yaşadığı yerdir. Yemək, oturub yemək. Otaq uşaqlarımın yatdığı yerdir, bizim yatdığımız yerdir. Bu hal-hazırda ki, 9 dəfə yoxlama gəlib, imtina verir. Bu bizim yatdığımız yerdir, ağzı, divarlar aboysuz, sınıq mebel, yəni ki, pol altı, pol vurulmuyub, yəni soyuq, qışda çox soyuq olur bura. Burada atamın qaldığı evdir, otaqdır, aboylar cırıq-cırıq, şunurlar nə gündə, imkan yoxdur, yəni bunu eləməyə. Yəni 9 dəfə yoxlama gəlib gedibsə, bunun bir səbəbi olmalıdır, hər dəfə də bir problemdir, deyirlər ki, yox, düşmür, nə bilim. Mən özümü tutub buradan Sahil Baba ev demək istəyirəm ki, baxın, məqsədi nədir də?